Bəzi insanlar var ki, kökəlmək istəyirlər. Kökəlmə məzunu var Yessamin Fitoklubda. Kim istəyir gəlib götürə bilər. Kimin uşağı zəifdir, məsələn üçün qidalanması zəifdirsə, yəni kökəlmə məzunundan istifadə edə bilər. Xatırladım ki, Yessamin Fitoklub Xırdalanda Mədəniyyət evi ilə üzbəüzdür. Çöldən də indi göstərəcəm. Bir də ki, demək, Nəsim metrosunun 4-cü çıxışından çıxırsınız, stomatoloq klinikanın ilə üzbəüzdür. Çöldən də indi inşallah sizə bunu göstərim. Baxın, çöldən görünüşü belədir. Yessamin Fitoklub. Demək, burada Baku Elektronik yanındadır. Buradakı mədəniyyət evidir. Mədəniyyət evi ilə təxmini üz-üzə. Ağacın elə bil altındadır, yaxşı görünmür. Bax, buradan gəlirsiniz, Yessamin Fitoklub. Baxın, burada gözəl çaylar var. Hamısı qablaşdırılmış kulturni. Sarkökün ekstraktıdır, kurkumin. Sonra. Baxın, bitkilər. Hər cür bitkilər var burada. Şampunlar var burada gözəl. Yağlar var burada. Dazotu yağıdır, alaqanqal yağıdır, çayçan yağıdır. Sonra. Baxın. Hazır məzunlar da var burada. Bronx üçün məzun var. Boy artırmaq üçün, qan azlığı üçün məzun var. Tahinlər var burada. Gözəl ballar var burada, baxın. Çox gözəl ballar var. Səhifəsini də aşağıdan buradan sabitləyirəm. Yessamin Fitoklub. Nəsə indi yerini tapmasaq və yaxud da ki, belə deyim də, nömrə lazım olsa, İnşallah girin səhifələrindən götürün nömrələrini zəng edin.